aylarında suya tələbat çoxalır. Paralel olarak susuzluqdan əziyyət çəkənlərin qayğıları da artır. Lənkəranın 10 mindən çox əhalisi olan ən böyük kəndi də uzun illərdir bu problemi yaşayır. Ən acınacaqlısı isə odur ki, problemin nə vaxt həll olunacağını heç kəs bilmir. Ah, bu da bizim istifadə eləyən suyumuz. Rəngi qara, özü zəhərli olan bu su Lənkəranın Boladı kəndinin sakinlərini əlavə mənbələr axtarmaq məcburiyyətində qoyur. Susuz qalan sakinlərin tək çarəsi suyu maşınlardan pulla almaqdır. Su problemi bir nömrəli problemdir bizim kəndimizdə. Su maşınları, onlar da suyu gətirirlər. Lənkərandan Xanbolançay su hövzəsindən gətirirlər. Bu yollarla uzun müddətdir ki, əhali bu içməli suya olan tələbatını təmin edir. Qışda məsələn ayda 2 dəfə alırdıysə, İndi elə bir ki, həftədə bir dəfə alırıq pulla. Hər dəfə alanda da 6 manat, 7 manat, 300 litrinə pul veririk. Suyu alan sakinlər onu bax bu cür azbest borularda saxlayırlar. Bir neçə gün, bəzən də bir həftədən çox. Bu isə özü belə insan orqanizmi üçün xeyli təhlükəli hesab edilir. Onu bir vaxt biz eşmişdik, onu qadağan eləmişlər ki, onlardan xərçəng yarana bilir. Biz məcburi olaraq həmən o turbalarda suyu saxlayırıq bir həftə ərzində. Acınacaqlısı odur ki, quyudan çıxan suyu nəinki məişətdə, heç təsərrüfatda belə işlətmək mümkün deyil. Məcburiyyət qarşısında qalan sakinlər əkinə də, malqaraya da pulla aldıqları sudan verirlər. Quyudan çıxan su çap-çarı olur, ağaclar, əkin hamısı yanır, heç bir effekt yoxdur. Bu suyu biz nə malqaraya verə bilirik? Nə ağaca verə bilirik, nə əkinə verə bilirik. İndi bundan sonra, vay bizim halımızadır. Həyətdə olan tolca da su içmir. Məsələ ilə bağlı Boladı kənd bələdiyyəsindən və icra nümayəndəliyindən verilən məlumata görə, ərazidə təmiz su mənbəsi olmadığından problemin daxili imkanlar hesabına həlli mümkün deyil. Lənkəran Su Kanal İdarəsindən isə sözü gedən kəndin yaxın vaxtlarda su ilə təminatının gündəmdə olmadığı bildirildi. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Lənkəran.